Müxtəlif növ silahlardan, o cümlədən ağır artilleriyadan istifadə edərək bizim yaşayış məntəqələrimizi, eyni zamanda hərbi mövqelərimizi atəşə tutmuşdur. Düşmən atəşi nəticəsində mülki əhali və hərbçilərimiz arasında itkilər var. Yaralananlar var. Allah şəhidlərimizə rəhmət eləsin. Onların qanı yerdə qalmayacaq. Azərbaycan ordusu hal-hazırda düşmənin hərbi mövqelərinə atəşlər, zərbələr endirir və bu zərbələrin nəticəsində düşmənin bir çox hərbi texnikaları sıradan çıxırdır. Bu erməni faşizminin növbəti təzahürüdür. Hikmət Hacıyev jurnalistlər üçün brifing keçirirdi və həmin brifingdə açıqlanıb ki, bəzi torpaqlarımız işğaldan azad olunub, gözünüz aydın olsun. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcək. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Böyük Rusiyə ilə deyə bilərik ki, Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçin bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.